Futbol üzrə Azərbaycan Premier Liqasında 22-ci turun oyunları keçirilir. Tura Gəncədə start verilib. Şəhər stadionunda Kəpəz Zirə ilə qarşılaşıb. Qol vurmaq üçün daha istəkli görünən gəncəllər ilk yarıda bir neçə vəziyyətdə çərçivəyə düşməyə yaxın olsalar da, gah rəqib qapçının sayıqlığı, gah da qeyri-dəqiq zərbələr fasiləyə də hesabın açılmasına əngəl olub. İkinci yarıya da aktiv başlayan meydan sahibləri 56-cı dəqiqədə arzularına çatıblar. Kərim Diniyevin zərbəsini dəf edən Kamal Bayramov, Jülyen Ebahın fərqlənməsinə mani ola bilməyib. 67-ci dəqiqədə Kamerollu hücumcunun dubl etmək imkanı yaransa da, o bu dəfə Bayramovu məyus etməyi bacarmayıb. Sona doğru qonaqların iki dəfə hesabı bərabərləşdirmək şansı olub. Ancaq qapıda Davud Kəriminin inamlı çıxışı yekunda komandasına 3 xal qazandırıb. Beləliklə bu qələbə ilə Kəpəz 8 oyunluq həsrətə son qoyub. İki fərqli hissə oldu. Birinci isə düzdür, oyuna yaxşı başlamadıq və belə deyək, qapımızda epizodlar oldu. Amma ikinci hissədə yəni futbolçulara da tapşırıq olmuşdu ki, yəni qorxmasınlar, oynasınlar. Yəni düzdür, bir çox amillər var idi. Meydansa da belə deyək, futbolçulara o qədər də imkan vermirdi, amma bunlar bəhanədir. İkinci hissədə futbolçular istədiklərini çalışdılar eləməyə. 1-2 epizodumuz da oldu. Dəqiqələrdə momentlərimiz oldu, 2-3-də. Orada vuranmadıq. İkinci hissədə Şahin müəllim uşaqlara dedi ki, bu oyunu mütləq udmalıyıq. Bizim əsas rəqibimizdir Zirə. O ikinci taym uşaqlar biraz da artırdılar və qolları vurduq, qol vurduq və imkanlarımız var idi. Əlavə də vura bilərdilər, prosto momentdən istifadə edəmədik. Bu həftə yaxşı hazırlaşmışdıq oyuna, bütün onlar yaxşı hazırlaşırıq. Bəzi bəxtimiz gətirmirdi. Sonunda keçən an azalan oyunda da qol buraxdıq öz səhvimizdən. Sadəcə bunu təkrarlamayaq. Layiqli qələbə qazandıq. Yəni fikirləşirdim ki, buna oyunda bir komanda var idi, o da yəni biz idik. Məndə fikirləşirəm, layiqli qələbə qazandıq. Digər oyunlar kimi bu maçımız da çətin alındı. Ötən tur qələbə qazanmağa yaxın olsaq da, son dəqiqələrdə buraxdığımız qolla 2 xal itirmişdik. Bu il çempionatda qələbə qazana bilmədiyimizdən üzərimizdə təzyiq vardı. Qələbəsiz çətin idi. Ona görə də Zirəyə qarşı görüşdə meydana ancaq 3 xal məqsədi ilə çıxmışdıq. Bunu da bacardıq. Bizim üçün əhəmiyyəti böyük olan oyunda qalib gəldik. Vurduğum qolu isə yeni doğulan qızıma həsr edirəm.